Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Müğənni Türkan Vəlizadə həmin zar verilişində qonaq olub. Bir az xəbər verir ki, veriliş zamanı son günlər məşhurlarımızın vəfat etməsinə kədərlənən müğənni efirdə hönkür-hönkür ağlayıb. Verilişdən olan kadral marağa səbəb olaraq sosial şəbəkələrdə yayılıb. Rusiyanın xalq artisti Vladimir Kaçan 74 yaşında dünyasını dəyişib. Bir az Qafqaz infoya istinadən xəbər verir ki, aktyor yazıcı koronavirustan dünyasını dəyişib. Bu barədə müasir Peyslər Məktəbi Teatrının bədii rəhbəri Yusif Rahilhaus bildirib.